Məhrəm ayı Allah Taala'nın yəni haram hesab etdiyi. Haram sözünün mənası, haram sözünün mənası o deməkdir ki, yəni Allah Taala'nın sərhədlərini qorumaq, qadağalarından çəkinmək. Haram yəni qorunmaq deməkdir. Məhərrəm sözündə də o haram sözünü harama kökündən götürülüb ərəb dilinə. Mənası yəni bu aya hörmət, bu ayı qorumaq deməkdir. Məhrəm ayında İslam tarixində çox böyük hadisələr baş verir. Yəni bildiyimiz kimi İslam təkcə Məhəmməd peyğəmbərimizə aid bir din deyil. Bütün əvvəlki peyğəmbərlərin gətirdiyi və sonuncu din İslam dini, yəni Məhəmməd peyğəmbər təkmilləşdirdiyi bir dindir. Və İslam dinində Məhərrəm ayı nəzərdə tutulanda burada Adəm peyğəmbərin tövbəsinin qəbul olunduğu ay, sonra Musa peyğəmbərin Firavun qövmü üzərində qələbəsi, sonra Yusuf peyğəmbərin quyudan çıxması və s. kimi məsələlər hədis mənbələrində qeyd olunub ki, yəni hədislərə əsasən Məhərrəm ayında bir çox İslam tarixində çox böyük hadisələr, sevindirici hadisələr baş verir. Çox təəssüf edirik ki, yəni bizim İslam tarixində də Məhəmməd peyğəmbərin nəvəsi İmam Hüseyn əleyhissalam Məhərrəm ayının məhz Aşura günündə qətl olunub. Yəni onun da qədərində, onun da qismətində o yazılıb ki, şəhid olsun, Allah yanında ucalsın. Ona görə də yəni həmin vaxtda o şəhid olunub. Təbii ki, biz o imamlara hörmət eləməliyik. Yəni onların bizə tövsiyələri var. Allaha ibadət etmək, Allaha istəyən şərik qoşmamaq, pillərə, şeytlərə müraciət etmədən yalnız Allahdan kömək istəmək kimi, yəni onların qoyduğu qayda-qanunlara riayət etməliyik. Xüsusilə Məhərrəm ayında oruç tutmaq, sədaqə vermək, savab işlər görmək, insanlarla xoş rəftar eləmək kimi, yəni o şəriətdə olan o əmr və qadağaları biz yerinə yetirməliyik. Allah Taala bizdən istədiklərini, bizdən istədiklərini yerinə yetirməliyik. Amma o ki qaldı ki, yəni İmam Hüseynə sevgisinə ötürü qan çıxartmaq, baş yarmaq, hətta qan vermə aksiyaları. Yəni bütün bu kimi şeylər təbii ki, şəriət mətnlərində bizə əmr olunmuyor. Qan vermə göstəriş olmaz. Amma bizim dövlətimiz tərəfindən, yəni insanların belə deyək də, yəni cəhalətdən xilas olması üçün insanların başlarını yarmaq, özlərindən qan çıxartmaq əvəzinə qan vermək kimi bir aksiya təşkil edibdir ki, yəni bunu da çox müsbət hal hesab edirəm. Qan vermək, yəni savab iş görmək, hansısa bir xəstəyə kömək eləmək, bu kimi hallarda dinimiz icazə verir ki, kiməsə kömək edə bilərsən. Yəni qan tökmək, özünü vurmaq, yaralamaq, mərsi oxumaq, mahnı oxumaq, rep demək, özü imamlara rep demək. Yəni bu kimi şeylər bizim şəriətdə yoxdur. Yəni belə bir şey yoxdur. Yəni belə bir qayda qanunu, belə bir ibadət ayin forması yoxdur ki, deyə varsa biz də hansı məmmədə var, biz də onu edək. Ancaq imamlara hörmət mənasında təbii ki, savab işlər görmək, imamlarla yaxşılıq eləmək, ehsan vermək, acıları doyurmaq, yetimlərə kömək eləmək, kasıblara əl tutmaq, bu kimi savab işləri görə bilərik. Yəni bu kimi məsələlər şəriətdə bizə əmr olunur. Biz həmişə hər bir an bunu eləməliyik. Təkcə Məhərrəm ayında yox, hər bir an eləməliyik. Sadəcə Məhərrəm ayında daha çox hörmət göstərməliyik. Yəni Allahın şəriətinə, Allahın qayda-qanunlarına. Əgər mübarizə getməsəydi, olduğu kimi davam etsəydi, bu gün kütlə daha çox cəhalət dolu olardı. Daha çox başlayanlar, daha çox sinə döymələr, daha çox mərsiyələr, mahnılar, replər və s. kimi İslama yad belə də ünsürlər bu kimi adətləri yerinə yetirərdilər. Təbii ki, biz bu mübarizə davam etməliyik ki, insanlar dini doğru düzgün başa düşsünlər. Cəhalətdir, bilməməzlikdir. Səbəb, günah, cəhalət, bilməməzlikdir. Bunun da qarşısında elm dayanır, marifçilik dayanır ki, yəni bu xüsusi orqanlar bu işlə məşğul olurlar. Yəni biz də çalışırıq insanları bu cəhətdə maarifləndirək, dövlət qurumlarında maarifləndirmə tədbirləri həyata keçirdir ki, yəni bu kimi cəhalətin, bu kimi savadsızlığın qarşısı alınsın ki, yəni insanlar başa düşsünlər ki, yalnız Allah'a ibadət etmək lazımdır, yalnız Allahdan kömək istəmək lazımdır və yəni özünə qəsd eləmək, başqasına zülm etmək, bu kimi hallara İslamda yer verilmir. Bir təriqətin bu məsələyə öz baxışı var. Təbii ki, yəni dinimiz təriqətlə ölçülmür, dinimiz mətnlər əsasında, şəriət mətnlər əsasında ölçülür. Yəni Quran-ı Kərim, Allah Rəsulunun hədisləri, tövsiyələri və alimlərin icmasının, yəni bu barədə fətvaları. Bizim şəriətimizdə, dinimizdə də yəni bu üç əsas məqam götürülür mənbə kimi. Quran-ı Kərim, Allahın kitabı, Allah Rəsulunun sözləri hər hansısa bir məsələ barədə, bir də alimlərin o barədə rəyləri. Və bu mənbələrdə belə bir bizim cəmiyyətdə baş verən, İndi bizdə az müşahidə olunur, əsasən başqa ölkələrdən əxz olunur bizə.
Yəni bu kimi hallar yoxdur bu mənbələrdə, heç birində yoxdur. Heç bir alim. Düşünürsünüz ki, çox yanlış bir şeydir. Yanlışdır, əlbəttə. Yəni təbiidir ki, yanlış bir şeydir. Yəni olmayan bir şeyi özlərindən uydurub çıxardılar. Sən İmam Hüseynə sevgin varsa, əgər həqiqət, səmimi sevgin varsa, ömür boyu sevgin olmalıdır. Təkcə Məhərrəm ayında yox. Məhərrəm ayında niyə toy eləmək olmaz? Səbəb nədir? Yəni elə bir qadağa yoxdur ki, Məhərrəm ayında toy eləmək olmaz. Elə bir də Quran-ı Kərimdə elə bir qadağa var, yəni Allah Rəsulü qadı çərçivəsində haramlardan uzaq durmaqdır. Təbii ki, toy eləmək, yəni cütlükləri evləndirmək, yəni subayları evləndirmək çox böyük bir savab iş görmək sayılır. Bu da yəni elə Məhərrəm ayında olsa daha yaxşı olar.